vətəndaşlara əsgərə məktub yazmaq imkanı yaradıldı. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi Azərpoç MMC tərəfindən Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaranmasının 100 illiyinə həsr olunmuş Əsgərə Məktub adlı aksiya təşkil olunub. Sözləriniz ağ kağız üzərində əbədi həyat qazansın şüarı ilə keçirilən aksiyanın məqsədi Azərbaycan vətəndaşının öz ordusuna, öz əsgərinə ehtiramını, sevgisini bildirməsinə vasitəçi olmaqdır. Bu belə bir növ bizə imkan yaratdı ki, milli ordumuza öz sayğılarımızı bu yoluna bildirək. Çox gözəl təşəbbüsdür. Keçirdiyimiz layihədə biz həmçinin bağlamalar da qəbul edirik. Ancaq nəzərinizə çatdırım ki, bu layihədə Azərpoç rəhbərliyi qərar verib ki, biz xidməti pulsuz həyata keçirdək. Azərbaycan ordusunun yaranmasının 100 illiyi ilə bağlı Azərmarkanın hazırladığı markalar artıq hazırdır və bugün sərgilənir. Aksiyanın keçirildiyi məkanda xüsusi güşə də fəaliyyət göstərir. Əsgər valideynləri sözgedən güşədə Azərbaycan əsgərinə məktub yazmaq imkanı əldə etməklə yanaşı, ödənişsiz bağlama da göndərə bilirlər. Qeyd edək ki, aksiyanın ikinci mərhələsi iyunun 25-də Müdafiə Nazirliyinin eyni sayılı hərbi hissəsində əsgərləri ziyarət etməklə həyata keçirilməsi nəzərdə tutulub. Bütün məktublar və bağlamalar həmin gün cəhbə bölgəsində xidmət edən əsgərlərə çatdırılacaq.